Salam hər kəsə, bugün sizinlə okean cərəyanları mövzusu haqqında danışacağıq. Bu olduqca vacib mövzu olduğuna görə düşündüm ki, bunun haqqında video çəkməliyik. Belə ki, okean cərəyanları hidrosfer bölməsinə aid bir mövzudur. Ancaq eyni zamanda atmosfer bölməsindən iqlim mövzusu və biosfer bölməsindən də təbii zonalar mövzusu ilə birbaşa əlaqədardır. Çünki onlara birbaşa təsir göstərir. Birazdan görəcəksiniz bunu. Okean cərəyanlarını bugün çalışacağım ki, sizinlə əhatəli bir formada başa düşərək sadə bir həmçində sadə, yəni yadımızda qalacaq bir formada izah eləyək və başa düşək ki, bundan sonra da bu bizim bir dəfəli olaraq yadımızda qalsın. Çünki okean cərəyanları düşünürəm ki, və praktikada bunu göstərir ki, imtahanlara çox düşən bir mövzudur. Yəni həm qəbul imtahanına, həm MİQ və sertifikasiya imtahanlarına da buradan sual düşməsi böyük bir ehtimaldır. Həm də ümumiyyətlə fiziki coğrafiyanı bilmək istəyirsinizsə, okean cərəyanlarını bilməlisiniz yəni. Başlayaq okean cərəyanları mövzusuna. Birinci başlayaq görək okean cərəyanları nədir? Yoldaşlar, okean cərəyanı okeanda hərəkət edən su kütləsidir. Küləyin təsiri ilə okeanda hərəkət edən su kütləsidir. Bilirsiniz ki, daimi küləklər var idi. Bu haqda da kanalımızda video var idi. Daimi küləklər hansılar idi? Passatlar idi, qərb küləkləri idi və qütb küləkləri idi. Şimalda şimal-şərq, cənubda cənub-şərq. Bu daimi küləklərin təsiri ilə okeanın üst hissəsi, suyun üst hissəsi hərəkətə gəlir və beləcə nə formalaşır? Okean cərəyanı. Bunu belə düşünə bilərsiniz ki, sanki okeanda okeanın içində bir dənə çay axır. Və bu çaylara biz nə deyirik? Okean cərəyanları deyirik. Yoldaşlar, bu okean cərəyanları, bu okean cərəyanları. Deməli bildik ki, daimi küləklərin təsiri ilə baş verir. Okean cərəyanları iki yerə bölünür. İsti okean cərəyanları və soyuq okean cərəyanları. Mənim burada istini qırmızı və soyuq okean cərəyanı sözünü də göy hərflə yazmağım əbəs deyil. Belə ki, fiziki xəritələrdə siz fikir versəz, qırmızı rəqəmlə göstərilən oxlar sizə isti okean cərəyanlarını, göy hərflə göstərilən oxlar sizə soyuq okean cərəyanlarını göstərir. Bəs bir okean cərəyanının isti və ya soyuq olmağını necə müəyyən edirlər? Qayda belədir ki, bir okean cərəyanı ətraf sulardan, aid olduğu sulardan, ətraf sulardan daha istidirsə isti, daha soyuqdursa soyuq okean cərəyanıdır. Amma ola bilər ki, burada söhbət özünün temperaturundan gelmir. Ola bilər ki, misal üçün, bir okeanın temperaturu öbürsündən daha yüksəkdir, amma soyuq okean cərəyanıdır. Bu necə ola bilər? Baxın, başa düşməyiniz üçün bir dənə sizə nümunə verim. Gəlin ki, burada A adlı bir okean cərəyanı var, burada da B adlı. A adlı bu okean cərəyanının temperaturu müsbət 10 dərəcə C-dir, misal üçün. B adlı okean cərəyanının temperaturu da müsbət 15 dərəcə C-dir. Normalda hansının temperaturu daha yuxarıdır? B-nin. Amma A okean cərəyanının ətrafındakı sular müsbət 8 dərəcə C-si istiliyə malikdir. Müsbət 8 dərəcə C-si. Belə halda, A okean necə sayılır? İsti okean cərəyanı sayılır. Niyə? Çünki ətrafındakı sulardan daha istidir. Ətrafı 8-dir, özü 10-dur. B okean cərəyanı özü 15 dərəcədir, amma ətrafındakı sular 20 dərəcə C-sidir. Bu halda B adlı okean cərəyanı nə sayılır? Soyuq okean cərəyanı sayılır. Çünki ətrafındakı sulardan daha soyuqdur. Bax, bir okean cərəyanının isti və ya soyuq olması bu formada təyin edilir. Yaxşı. Bəs bu okean cərəyanı isti və soyuq olarsa, biz bunu təbiətdə necə müşahidə edəyərik? Ümumiyyətlə, videonun başında dediyim o iqlimlə, təbii zonlarla bunun nə əlaqəsi var? Yoldaşlar, bir dəfəli olaraq qızıl qayda kimi yadda saxlayın. İsti okean cərəyanı keçən yerlər, yəni bir materikin sahilindən, hansı sahilindən isti okean cərəyanı keçir, ora necə olur? Yağıntılı olur. Yağıntılı. Niyə yağıntılı olur? Orada qalxan hava olur. Qalxan hava olur. Orada isti okean cərəyanı keçən yerlər yağıntılı, qalxan hava olur, yağıntılı olur. Yəni iqlim necə olur, ərazi necə olur, humid olur, rütubətli olur. Yaxşı, humid. Əgər bir yerdən yoldaşlar soyuq okean cərəyanı keçirsə, soyuq okean cərəyanı keçən yer necə olur? Enən hava olur. Enən hava olduğuna görə nə olur? Quraq olur. Quraq olduğuna görə biz buna nə deyirik? Arid deyirik. Yaxşımı? Bax, bu iqlimlə, təbii zonlarının əlaqəsi budur. Yəni, misal üçün, soyuq okean cərəyanı keçirsə nə olacaq? Quraqlıq olacaq. Yəni, çöl olacaq, yarım səhra, səhra olacaq. İqlimdə kontinental olacaq, quraq olacaq. İsti okean cərəyanı keçirsə yağıntılı olacaq. Aydındır mı? Bax, iqlimlə, təbii zonlarla əlaqəsi budur. İndi biz bunu xəritədə baxanda okean cərəyanlarına daha dəqiq görəcəyik ki, misal üçün, hansı okean cərəyanı hansı iqlimə və təbii zonaya necə təsir göstərmişdir. Bir də, sizə bir dənə də qanun uyğunluğu deyim ki,
Okean cəryanları şimal yarım kürəsində sağa, canıb yarım kürəsində isə sola doğru meyl eləyir. Bunun səbəbi nədir? Təbii ki, Coriolis qüvvəsidir. Coriolis. Bunu yadınızda atmosfer bölməsində də, küləklərdə də demişdik ki, Coriolis qüvvəsi yerin öz oxu ətrafında fırlanmasından əmələ gələn meyl etmə qüvvəsidir. Həmin meyl etmə qüvvəsi görə şimalda küləklər sağa, canobda sola. Eyni okean cereyanlarda şimalda sağa, canobda sola doğru meyil eləyir. Amma bu qanun bəzən pozula bilir. Burada da nə olur səbəb? Materik. Materikin forması. Yəni materikin sahilinin forması elə ola bilər ki, buna nümunə də göstərirəm birazdan sizə. Misal üçün Alyaska cereyanı. O imkan verməz ki, misal şimalda Alyaska sağa dönməkdir, amma imkan vermir ona materik sağa dönməyə. Çünki materikin öz forması bu formada. Bu da məcbur sola dönür. Bax, materikin forması da, sahilin forması da okean cereyanının istiqamətinə təsir göstərə bilər. Bir də sonuncu bir dənə nəzəri qayda da deyim sizə. Bilin, sonra keçək okean cereyanlarının xəritə üzərində tapılmasına. Yoldaşlar, İsti okean cəryanları aşağı enliklərdən yuxarı enliklərə doğru gedir. Yəni, misal üçün, ekvatordan qütbə tərəfdə belə deyək. Soyuq okean cəryanları yuxarı enliklərdən aşağı enliklərə gəlir. Bu da əslində məntiqlidir. Niyə görə? Baxın, misal üçün, burada bir dənə ekvator xəttini çəkək təqribən. Baxın, əslində, biraz daha belə çəkə bilərdik. Nəyəsə, baxın, niyə görə kontur xəritədə çəkirəm okean cəryanlarını? Düşünürəm ki, belə daha yadda qalan olacaq və belə daha rahat olacaq. Əslində, daha dəqiq olması üçün hazır şəkildə qoya bilərdim. Çünki mən burada əllə çəkəndə istərsəniz onun millimetrində, santimetrində müəyyən bir səhvli olacaq da bu komputerdə çıxan xəritələri daha dəqiqdir. Amma düşünürəm ki, ilk olaraq öyrənməyimiz üçün və yaddasa, beynimizdə yadda qalması üçün bu daha effektiv bir soldur. Sonradan özünüz yeni xəritələrdə baxa bilərsiniz. Baxın yoldaşlar, burada niyə görə aşağı enliklərdən yuxarı enliklərə gedəndə okean cəryanları isti olur? Aşağı enliklər daha istidir. Ona görə buradan yuxarı enliyə gedən su özü ilə okean cəryanı özü ilə isti su aparır. Ona görə də burada gedib nə olur o? İsti okean cəryanı olur. Çünki ətraf soyuqdur axı. Amma soyuqdan istiyə gələndə, yəni yuxarı enliyədən aşağı enliyə gələndə yuxarıdakı sular daha soyuqdur axı. Aşağıda gəlir nə olur o? Soyuq okean cəryanı olur. Ona görə də bunu da bir qayda kimi yadda saxlayırıq. İndi keçək biz okean cəryanlarını xəritə üzərində öyrənək və onun əraziyə necə təsir göstərdiyini də müşahidə eləyək sizində. Baxın. Əvvəla burada bilməyimiz lazım olan okean cəryanlarından mən sizin üçün 3 dənəsini çəkirəm. 3 dənə isti okean cəryanı. İsti okean cəryanlarını təbii ki, qırmızı xətlə çəkəcəm. Bax, bu, buna deyə şimal passat cəryanı. Şimal passat. Ekvatordan cənubda cənub passat cəryanı. Cənub passat. Və ikisinin arasında əks istiqamətdə gedən passatlar arası əks. Passatlar arası əks. Əslində, bunları yadda saxlamaq çox rahatdır. Baxın, ekvatordan şimalda şimal passat, canubda canub passat. Hər ikisi də şərqdən qərbə gedir. Bir dənə onların ortasında şərqə doğru gedən passatlar arası əks. Adından da göründüyü kimi, iki passatın arasında əks cəryan. Bunlar hər üçü isti okean cəryanlardır. Və bunlar getdikcə təbii ki, qollara ayrılırlar. Misal üçün, baxın. Şimal passat cəryanı gəlir buradan. Baxın, şimal yarımkəsində sağ tərəfə. Gördünüz, meyllədi. Və burada bu nə adlandı? Krosio cəryanı adlandı. Krosio cəryanı. Krosio cəryanı. Eyni krosio cəryanı ilə üzbəüz gələn burada bir soyuq cəryan da var. Biz buna nə deyirik? Oyaşio cəryanı deyirik. Oyaşio cəryanı deyirik. Cəryanların toqquşduğu yerlərdə dumanlıqlar yaranır. Sonra yoldaşlar, burada canub passat cəryanı da təbii ki davam eləyir burada. Və burada. Baxın, bu hissədə. Somali yarımadasından yuxarı çıxan bir sahil yuxarısından bir cəryan var. Bu, Somali cəryanıdır. Yoldaşlar, Somali'nin qısaca yazdığında adın Somali. Və bu, dünyada analog olmayan, yəni bənzər olmayan cəryandır. Niyə görə buna belə deyirlər? Çünki bayaq sizə qayda dedim. Aşağı enliklərdən yuxarı, yəni ekvatordan qütbə gedən olmalıdır isti. Qütbdən ekvatora doğru gələn, yuxarı enliklərdən aşağı enliklərdən doğru gələn olmalıdır soyuq okean cəryanı. Amma bu yeganə okean cəryanıdır ki, bu qaydaya tərs gedir. Fikir verin, ekvatordan qütbə tərəf gedir. Yəni aşağı enliklərdən, ekvatorun tropikə tərəf deyək də, aşağı enliklərdən yuxarı enliklərə gedir. Amma isti okean cəryanı deyil, soyuq okean cəryanıdır. Bu qaydaya müxalif gəldiyinə görə buna nə deyirik? Analog olmuyor. Yəni bənzəri olmayan okean cəryanı deyirik. Təbii ki, bu Somali okean cəryanı da burada quraqlıq əmələ gətirir. Amma bunun davamında burada nə var?
Baxın, buradan Hindistan yarımadasının sahilləri ilə cənuba doğru enən Muson cərəyanı var, yoldaşlar. Muson. Muson isə isti okean cərəyanıdır və Hindistana nə gətirir? Təbii ki, yağıntı gətirir. Eləcə burada Cənub Passat cərəyanının davamı var. Misal, baxın, Afrikanın şərq sahillərində burada nə var? Mozambik var. Bu Mozambik. Eyni adlı boğaz da var burada. Madagaskar'ın Afrika arasında Mozambik boğazı. Bu da Mozambik cərəyanıdır. Mozambik cərəyanının davamında burada Afrikanın cənub şərq hissəsində nə var? İynə cərəyanı. İynə burnu Afrikanın cənub ucqar nöqtəsidir. İynə burnu. Onu ilə yadda saxlaya bilərsiniz. Mozambik cərəyanı Mozambik boğazı ilə yadda saxlaya bilərsiniz. İynə burnu, İynə cərəyanında İynə burnu ilə yadda saxlaya bilərsiniz. Hər ikisi nədir? İsti okean cərəyanıdır. İndi baxın, burada nə var? Burada təbii zonalarla əlaqə var. İndi mən onu sizə göstərəcəm. Baxın, burada lap cənub hissədə qərb küləklərinin təsiri ilə dünyanın ən böyük soyuq okean cərəyanı var burada. Bax bu. Qərb küləklərinin təsiri ilə qərbdən şərqə doğru gedir. Bu okean cərəyanının adı nədir? Qərb küləkləri. Qərb küləkləri soyuq okean cərəyanı. Dünyanın ən böyük soyuq okean cərəyanıdır. İndi yoldaşlar, baxın, sizə nə göstərdim. Bu okean cərəyanının burada 3 dənə qolu var ki, biz onu mütləq bilməliyik. Əsas 3 dənə qolu. Bu hansıdır? Cənubi Amerikanın qərbində, baxın, yuxarı doğru qalxır. Bu nədir? Peru soyuq cərəyanıdır. Peru soyuq cərəyanıdır. Afrikanın qərbindən qalxır belə yuxarı doğru. Bu nədir? Bengel soyuq cərəyanıdır. Bengel. Və Avstraliyanın qərbindən qalxır. Bu nədir? Qərbi Avstraliya soyuq cərəyanıdır. Avstraliyanın şərqində isə isti okean cərəyanı var. Bax, burada Cənub Passatdan aşağıda, aşağı doğru gəlir. Bu nədir? Şərqi Avstraliya. Avstraliyada olan cərəyanlar çox rahatdır bu baxımdan. Qərbində Qərbi Avstraliya, şərqində Şərqi Avstraliya. Qərbində Qərbi Avstraliya soyuq, şərqində Şərqi Avstraliya isti. Və nəhayət burada, baxın, bu hissədə bu Passatların davamı olaraq nə var? İsti okean cərəyanları var. Bunlardan biri də nədir burada? Baxın, burada Braziliyan sahilləri ilə gələn, Braziliya dövlətinə sahilləri ilə gələn eyni adlı Braziliya isti cərəyanıdır. Braziliya. İndi şimal yarım kürəsində cərəyanlar var. Amma mən onlara keçməmiş bunları çəkməyimin səbəbi var sizə burada. Sizə burada bəzi bu okean cərəyanlarının əmələ gətirdiyi məsələləri deyəcəm sizə. İqlimlə və təbii zonlarla bağlı. Fikir verin. Qərb küləklərinin 3 dənə qolun dedik burada. Cənubi Amerikanın qərbində Peru. Peru. Afrikanın qərbində Bengel və Avstraliyanın qərbində Qərbi Avstraliya. Və siz fikir verirsiniz, bu materiklərin bu hissələri quraqdır. Misal üçün, Peru soyuq cərəyanının təsiri ilə bu hissədə nə əmələ gəlib? Atakama səhrası gəlib, əmələ gəlib. Dünyanın ən quraq səhrası. Halbuki Cənubi Amerika özü dünyanın ən rütubətli materikidir. Amma bu Peru soyuq cərəyanının təsiri ilə burada nə əmələ gəlib? Dünyanın ən quraq səhrası, Atakama səhrası. Sonra Afrikada baxın, burada Qərb hissədə nə əmələ gəlir? Bengel soyuq cərəyanının təsiri ilə burada Namib və mərkəzdə Kalahari səhraları əmələ gəlir. Halbuki, əgər məsələ tropikdə yerləşməkdirsə, bu tropik xətti bunun şərqindən də keçirdi. Şərqində də səhra yaranmalı idi. Amma şərqində yaranmır. Niyə? Çünki cənub şərq hissələrindən Mozambik və İynə isti cərəyanları keçir. Amma qərb hissəsindən Bengel soyuq okean cərəyanı keçir, yəni orada Namib səhrası əmələ gəlir. Həmçinin də Avstraliyaya baxsaq, fikir verin. Yenə burada Qərbi Avstraliya, Qərbi Avstraliya soyuq cərəyanı, bax bu soyuq cərəyan. Nə əmələ gətirir? Avstraliya bu qərb hissələrində quraqlıq ərazilər əmələ gətirir. Bilirsiniz ki, Avstraliyanın qərbi və mərkəzi quraq sayılır. Amma indi bu materiklərin şərqi isti okean cərəyanı deyənə bunlar rütubətli. Məsəl üçün Avstraliyanın ən rütubətli yerləri haradır? Şərqi Avstraliya bu hissələrdir. Bunun səbəblərindən biri də nədir? Burada Şərqi Avstraliya isti okean cərəyanının olması. Afrikada burada bu cənub şərq hissədə tropik olmasına baxmayaraq, böyük hissədə niyə görə səhra əmələ gəlmir? Çünki Mozambik və İynə isti cərəyanları var. Sonra Cənubi Amerikanın şərqində bax bu Braziliya sahilləri burada eyni enlilikdir də, qərb tərəfində də eyni enlilikdir, şərqdə də. Qərbdə Atakama dünyanın ən quraq səhrasıdır, şərqdə isə rütubəli. Niyə? Çünki şərqdə Braziliya isti cərəyanı var. Bax, bunlar bizə təbii zonaları və iqlimi daha yaxşı başa düşməyimizə kömək eləyir. Daha sonra yoldaşlar Amerika qitəsində baxsaq. Bax, burada. Qviana cərəyanıdır bu. Bax, bu Passatın davamı olaraq gedir. Burada Qviana cərəyanı. Bu davam edir burada. Bax, burada bilirsiniz ki, adalar var. Hansı adalardır bunlar? Antil adalar deyirik də biz onları. Böyük Antil və kiçik Antil. Orada elə Antil adalarının adı ilə Antil isti cərəyanı da var. Əslində bunların adları, okean cərəyanlarının adları. Coğrafiya bilən, xəritə bilən bir adam üçün çətin deyil yadda saxlamaq. Niyə? Çünki coğrafi obyektlərin adı ilə da.
Amma bilmirsəniz də öyrənin ki, həm o coğrafi obyektləri, həm də okean cərəyanının adlarını öyrənmiş olun. Sonra bu antil cərəyanı davam edir burada. Burada baxın, Şimali Amerikanın bu şərq hissəsində burada nədir? Dünyanın ən sürətli isti okeanı. Nədir bu? Gulfstream davam edir Avropaya tərəf. Fikir verin, sağa yönəlib də Şimali Yarımkürəsi daxil. Gəlir burada bu Avropanın qərbində nədir bu? Şimali Atlantik. Və bunu da Şimali Atlantik də gedir burada Skandinav yarımadası sahillərinə. Bu burada nədir? Norveç. Bunlar hər biri nədir? İsti okean cərəyanlarıdır. Gulfstream, ardıcı Şimali Atlantik, ardıcı Norveç. Və buna görə də Avropanın qərbi deyirik mülayim dəniz iqlimidir. Yağıntı çoxdur. Niyə yağıntı çoxdur? Böyük Britaniyada, Fransa, Almaniyanın qərbində, Skandinaviyanın qərbində. Çünki Şimali Atlantik və Norveç isti okean cərəyanları keçir. Və yaxud da niyə görə burada Norveç və Barents dənizləri donmur? Çünki burada Norveç isti cərəyanı keçir. Bu bizim oldu bu Amerikanın şərqində və Avropanın qərbində olan isti okean cərəyanlarımız. Amma məsəl üçün bax bu hissədən isə, Labrador yarımadasıdır bu bilirsiniz. Labrador yarımadasının sahillərindən Labrador soyuq cərəyanı keçir. Hansı soyuq cərəyan? Labrador soyuq cərəyanı. Buna görə burada artıq hava nə olur? Nisbətən quraq olur. Və yaxud da Şimali Amerikanın qərbində də iki dənə vacib cərəyanımız var bizim. Deməli, yonu bir dəqiqə. Bu qələmimiz hara getdi? Hə, buradadır. Bunun deməli, Şimali Amerikanın qərbində iki dənə vacib cərəyan. Baxın, biri bu. Bu nədir? Alyaska. Alyaska körfəzində oynuyoruz. Alyaska isti cərəyanı. Hə, baxın, bu Alyaska isti cərəyan nəyə səbəb olur? Bilirsiniz ki, normalda bu enliklər, misal üçün, Asiyada daha sərtdir. Amma Alyaskada nədir bura? Mülayim dəniz iqlimidir. Halbuki subarktika yaxındır da, amma nədir burada? Mülayim dəniz iqlimidir. Bu Alyaska yarımadasında mülayim dəniz iqlimi əksər hissəsini niyə formalaşıb? Çünki burada Alyaska isti okean cərəyanı var və bura rütubət gətirir. Həmçinin bilirsiniz ki, bura Şimali Amerikasının yağıntı xəritəsində baxsanız, bilirsiniz ki, bura Şimali Amerikada bu hissələr ən çox yağıntı yağan hissələrdir, Kordillerin qərb hissələri. Niyə? Çünki Alyaska isti okean cərəyanı oradadır. Amma burada biraz cənuba gedəndə bu hissədə nə var? Bax, Kaliforniya soyuq cərəyanı. Bu hansı yarımadadır? Kaliforniya yarımadasıdır. Sahilindən nə keçir? Kaliforniya soyuq okean cərəyanı keçir. Yoldaşlar, Şimali Amerikanın iqlimini keçəndə deyirik ki, bu ərazilər nədir? Tropik iqlim qurşağıdır. Və əksəriyyəti nədir? Tropik dənizdir. O Antil adaları, Yucatan yarımadası və s. Amma orada tropik kontinental deyən kimi nəyin adını çəkirik biz? Hə, deməli, müvəqqəti texniki problem yarandı, üzrlü səndir. Burada beləcə biz Şimali Amerikanın qərbi haqqında da məlumat aldıq ki, burada Alyaska körfəzindən Alyaska isti cərəyanı keçir, Kaliforniya yarımadası sahillərindən isə Kaliforniya soyuq okean cərəyanı keçir. Daha sonra biz burada Şimal yarımkürəsində çox vacib bir okean cərəyanımız da qaldı. Afrikanın şimal qərbində bu hansı okean cərəyanıdır? Təbii ki, Kanar okean cərəyanıdır. Kanar soyuq okean cərəyanıdır. Kanar soyuq okean cərəyanı Afrikanın şimal qərbindən keçir və təbii ki, soyuq okean cərəyanı olduğuna görə necə iqlim formalaşdırır? Arid, quraq iqlim. Və burada bir dənə məşhur səhra var, dünyanın ən böyük səhrası, böyük səhra. Deməli, böyük səhra nəyin təsiri ilə yaranırdı? Kanar soyuq okean cərəyanının təsiri buna təsir göstərirdi, onun yaranmasına. Və bu bizim olur əsas okean cərəyanlarımız. Siz bu okean cərəyanlarını bilməklə, bir kontrol xəritə götürüb özünüz üçün onun üzərində işləyərək də bunu öyrənsəz, daha yaxşı yadınızda qalar. Xəritədən təbii ki, əvvəlcə hazır formasına baxmalısınız. Misal üçün, bir dəqiqə, burada hazır forması da var. Bir dəqiqə, olmalıydı burada bir yerdə. Baxın, bu, misal üçün, okean cərəyanının hazır forması. Sizin atlaslarınızda da var bu, internetdə də tapa bilərsiniz. Açıb okean cərəyanlarının hazır formasına yerinə baxa bilərsiniz, əzbərləyə bilərsiniz, həmçinin videodan əzbərləyə bilərsiniz. Sonra özünüz üçün çəkərək öyrənə bilərsiniz və eyni ilə bizim kimi təkrarlayarsınız ki, hansı səhranın yaranmasına səbəb olur, hansı harada quraqlıq yaranmasına səbəb olur. Həm bir də burada analog məsələsi var, bir daha dedik ki, deməli, Somali soyuq cərəyanın analogu yoxdur. Bir də bəzi okean cərəyanları bir-birinin analogudur. Misal üçün, gələn bunu burada göstərimlə daha səriqəli olsun. Məsələn, baxın, bu dəsində rahat bir şeydir, baxın. Tutalım ki, burada görürsünüz ki, Krosio isti cərəyanı var 6 nömrə ilə. Burada da 2 Gulfstream isti cərəyanı var. Bunlar bir-birinin analogudur, yəni bir-birinin bənzəridir. Hər ikisi görürsünüz, eyni istiqamətdə tropiklərdən şimala şərqə doğru gedirlər. Və yaxud da burada fikir verirsəz, Peru soyuq cərəyanı, Bengel soyuq cərəyanı bir-birinin analogu götürülə bilər. Yəni,
bir-birinə bənzəyən okean cəryanları nə götürülür? Bir-birinin analog kimi götürülür. Analog olmayan yeganə cəryan isə Somali soyuq cəryanıdır. Niyə? Çünki o yeganə okean cəryanı ki, aşağı enliyindən yuxarı enliyə gedir, amma soyuq okean cəryanıdır. Bax buna görə. Bu bizim oldu okean cəryanları dərsimiz. Ümidvaram ki, video sizə dərsi öyrənməkdə kömək olacaq. Sağ olun, gələn dərslərdə görüşənə kimi.